Dediğim ki, Fazil Bey içərisində o özündən yaşadığı ziddiyyətin nəticəsidir. Bu cür fikirlər səsləndirir. Açığını deyim ki, o Allah heç kimi Müşfiq Bəyin dediyi kimi o vəziyyətə salmasın ki, daxilində bir ziddiyyət yaşasın, ikilik yaşasın. Yəni Fazil Bəy bilir ki, bizlər haqq yoldayıq. Siyasətdə millət yolundasansa, sənin mövqeyin heç vaxt dəyişə bilməz. Bu sözləri Bütöv Azərbaycan Birliyinin İdarə Heyətinin sədri Aqil Səmədbəyli Kanal 13-ə müsahibəsi zamanı bildirib. O, millət vəkili Fazil Mustafanın Elçibəy ideyaları haqqında dediyi fikirlərə münasibət bildirərkən, onun daxili ziddiyyətdən qaynaqlandığını qeyd edib. Öz də fərqindədir ki, o gedib haqqın yox. Zalimlərin yanında belə deyək də dayanıb və bugün Azərbaycana indi son əgər bu Qarabağ savaşı olmasaydı və torpaqlarımızın bir qismi işğaldan azad olmasaydı hansı situasiya olardı? Yəni o prizmadan baxdığımız zaman tamamən yanlış bir yerdə dayanıb və mən deyim ki, içində yaşadığı o ziddiyyətin nəticəsidir. Bu cür şey səsləndirir ki, uzun müddət fikrini dəyişməyən adam odun kimi bir şeydir. Bilirsiniz, siyasi, günlük siyasi fəaliyyət, belə deyim, siyasətə şəxsi mənafilərini gerçəkləşdirmək üçün gəlmək başqa şeydir. Bir də siyasətlə millətin və dövlətin mənafiyinə xidmət eləmək üçün, millətin hədəflərini gerçəkləşdirmək üçün gəlib mübarizə aparmaq bir-birindən çox-çox fərqli şeylərdir. İndi Fazil bəy deyir ki, Bütöv Azərbaycan ideyası bugün nə qədər realdır? Sovet imperiyasının dönəmində Azərbaycanın müstəqilliyi ideyası nə qədər real idi? O dövrdə bütöv Azərbaycan haqqında düşünmək nə qədər real idi? Və Azərbaycanla Türkiyənin birliyini düşünmək nə qədər real idi? Yəni bunu düşünən neçə nəfər ola bilərdi ki, düşünənlərə də dəli kimi baxırdılar. Oysa bugün bütöv Azərbaycan ideyası çox-çox real bir ideyadır və gerçəkləşə biləcək bir ideyadır. Yetər ki, o taylı bu taylı millət bütövlükdə bu ideyanın arxasında dursun. Həm millətimiz, həm dövlətimiz sahib çıxsın bu ideyaya. O zaman bu ideyanın qarşısında kim dayana bilər? Nəzərə alsaq ki, İran adlı ölkənin əhalisinin 85 milyonunun 50 milyonu türkdür. 13 milyonu farsdır. Bu 50 milyon türk, 40 milyonu Azərbaycan türkü, 10 milyonu da digər türklər. Tutaq ki, bu ideya ilə hamının bir araya gəlib bir Türk birliyi qurması ideyasından silahlansa, ki bunu silahlandırmaq, bu ideyanı yaymaq aydınların, birinci növbədə Əbülfəz Elçi bəyin yolunu gedən aydınların işidir, siyasi fəalların işidir, eyni zamanda özünü Əbülfəz Elçi bəy yolunda sayan bütün siyasi partiya rəhbərlərinin işidir. Fazil bəy hesab eləyir ki, təbii ki, onun siyasi fəaliyyəti əqidə uğrunda yox, gündlük siyasət uğrundadır və ona görə də bu cür açıqlama səsləndirir. Çünki gündlük siyasətdə tez-tez fikir dəyişə bilərsən. Amma hədəf dəyişmir axı, bütöv Azərbaycan ideyası eyni zamanda millətin bir hədəfidir. Bu necə dəyişə bilər? Turan bir hədəfdir, bir millətin, böyük super bir millətin hədəfidir. 350 milyon super etnosun bir araya gəlmə gücünü və enerjisini birləşdirmə hədəfidir. Bu necə dəyişə bilər?